ölümsüz görünürdü. 44 günün sonunda onu hileler aldı. Mertlik, dostluk tonunda. Tutulsa da ayağın, ata kimi dağ idin. İndi kalbin tutulup, sevin, oğlun dünyadan şehit olup kurtulur. Ne bileydin ayana, oğlun cavan ölecek. Gözde yaş güleceksin. Onu əzizləmək üçün tozlu daş siləcəksin. Nə biləydin ömrünün baharında gedəcək, bilinməyən zamanın axarında itəcək. Elə yıxılmışsan ki, əllərindən qəm tutur. Oğlun yatan məzarı yağış yağır, nəm tutur. Ağlama ki, ağladıqca çoxalır təbiətin suyu da, dərinləşir get-gedə, mezar deyən büyüdür. Yarım kaldın özünle, sen birinci değilsin, ne de axırıncısın. Üzüntülü halınla, sen de ona sancısın. Hara getdi bilinmez, neden itib yok oldu? Belki sağ kalsın deyə dualarım az oldu. Yine gözler, bir sabah belki yine görüşdürsün. Belki ömrün yazıyordu.